ikinci Qarabağ müharibəsi, birinci 1988-ci ildə ermənilərin havadarları hesabından başladığı müharibə göstərdi ki, dünyada heç bir beynəlxalq hüquq yoxdur. 30 il ərzində Azərbaycanla bağlı qəbul olmuş qətnamələr heç birini yerinə yetirmədilər. İkincisi də bizim ikinci Qarabağ müharibəsi. 44 günün müharibədə biz güc yolu ilə öz sərhədlərimizi bərpa elədik, ərazilərimizi işğaldan azad elədik. Yenə də dünya bizim qarşımızda hər hansı bir sərt mövqe qoya bilmədi, çünki haqlı mövqeydir. Mən torpaqlarımı işğaldan azad edirəm. Bu günlərdə Azərbaycan ən sonuncu hadisə Xankəndinə girməsi ilə bağlı, 19-20 sentyabr hadisələri ilə bağlı dünyada da müəyyən hakü salmağa çalışırlar ermənilər, özləri, havadarlar. Azərbaycan yenə deyir, axırıncı Xarici İşlər Nazirlərinin Skopje görüşündə də Azərbaycan Xarici İşlər Naziri bildirdi ki, kim öz ərazisində silahlı, qanun silahlı qüvvələrin qalmasında razılaşardı. Biz də razılaşmamışıq, həyata keçirmişik. Ona görə də dünyada bu günləri daha çox, həmişə elə oldu, daha çox güclə hesabla. Bu günlərdə güclə hesablaşırlar. Güclə hədəfə nail oldunsa, amma haqsız yox. Tutaq ki, İraq Küveytə girmişdi, hamı başa düşürdü ki, bu düzgün deyil, haqsız bir hərəkətdir. Amma sən haqlı olaraq öz torpağını işğaldan azad edirsənsə və dünyanın qarşısında bu faktı qoyursan ki, mən torpağımı işğaldan azad eləmişəm. Onda onun qarşısında, o gücün qarşısında hər hansı bir sanksiya tətbiq eləsinlər, hansısa bir xəttə keçsinlər, o mümkündür. Azərbaycanla bağlı birisi ki, sanksiyalar Amerikada da səsləndirilir. Amerika kimi bir super dövlət. Onun senatında, kongresində məsələ müzakirə olundu, ortaya çıxartdılar, müəyyən tələblər qoydular ki, Azərbaycana qarşı bu. Amma Azərbaycan mövqeyini ortaya qoyandan sonra, əsaslandırandan sonra onlar da geri çəkildilər və çalışdılar ki, Azərbaycanla münasibətləri yumşalsınlar, Azərbaycana gərginliyə getməsinlər. Onun görə də bu günləri biz dediyimiz məsələ, yenə o xəttin üzərinə qayıdırıq ki, istər xəritə ilə olsun, istər başqa məsələlərlə olsun, hansı müstəvidə edirsiniz, biz söhbət edirik. Hansı müstəvidə deyirsiniz, məsələləri, mövqeyimizi ortaya qoyuruq biz. Amma siz əgər bizim mövqeyini hesablaşmırsınızsa, siz elə deyirsiniz ki, ağa qara deyirsiniz ki, hökum belə olmalıdır, ermənilərin dedikləri olmalıdır, Ermənistanın dediyi olmalıdır, Ermənistan hansısa dırnaq arası haqqı tanınmalıdır, onunla biz məcburuq ki, güc tətbiq edək. Güc tətbiq eləməyin təbiidir ki, bizim tərəfimizdən itkilərlə bağlı, dağıntılarla bağlı istər-istəməz çətinlikləri var, istəmirik, arzu eləmirik onu. Yəni Azərbaycan cəmiyyəti də baxır onunla bağlı ki, biz bu günləri deyək, yox elə bu qədər şəhidlərimiz olmuşdu, yenə də olsun. Aydın məsələdir. Bununla bağlı biz sərt şəkildə ortaya qoymuruq. Amma Atatürkün o sözü vardı ki, əskərləri Türk anası doğacaqdı, amma bizim ərazilərimizi, bizim Qarabağımızı heç bir ana Azərbaycan anası doğa bilməzdiyindən sonra. Torpağımız qayıtmalıdır. Hər şeydən vacib oldu. Biz özümüz də şəhid olur. Hamımız şəhid olur, amma torpağımız geri qayıtsın. Məsələ bu şəkildə qoyulur. Və dünyada, bəli, dünyada bundan hesablaşır. Dünyada bu, o güc faktoruna, sizin dediyiniz sualla bağlı ki, dünya buna nə deyəcəkdir? Azərbaycan, əgər orada elə bir böyük bir ərazi, böyük bir torpaq məsələsi yoxdur Ermənistanın ərazisində. Burada Pənah bəy də dedi ki, onlar ki, Qazağın kəndlərlə bağlı deyirlər ki, onların müəyyən İncəvan, digər ərazilərlə bağlı əlaqələri kəsilir bunların və yaxud Kərki ilə bağlı deyirlər ki, Zəngəzurla, oradan İranla bağlı əlaqələri kəsilir. Yəni onlar kəsilmir, onlar yalandan haykü salırlar, boş haykü salırlar. Deyirlər ki, strateji kommunikasiya xətlərindən bizi məhrum eləyəcəklər, bəli, bu kəndləri biz onlar geri qaytarsa. Onlar özlərini məhrum eləyiblər, istər neft kəmərləri olsun, istər qaz kəmərləri olsun, onlar özlərini məhrum eləyiblər. Əgər istəsələr, biraz o tərəfdən də çəkmək olar. Əgər onlar normal özlərini yaxşı aparsalar, problem yoxdur orada. Yol da orada, tutaq ki, buradan 10 kilometr, 20 kilometr o tərəfdən keçəcəkdir. Onu aldadırlar, dünya birliyinin qarşısına qoyurlar ki, güya biz o kəndləri qaytarsaq, bizim əlaqəmiz kəsilir, Azərbaycan bizi Ermənistanın özünü blokadaya salır. Bu şəkildə təhər. Amma onlar da gelib diqqətlə onu öyrənmək istəmirlər, yerində baxmaq istəmirlər ki, 20 kilometr o tərəfdən yolun yerini dəyişsə nə olasıdır ki, orada heç bir problem yoxdur. Kərkinin içindən keçməsin, 10 kilometr o tərəfdən keçsin. Yəni ona görə də o məsələlərin üzərində onlar yalandan, yalancı bir təsəvvür yaradırlar, haykü salırlar. Bizim də mövqeyimiz ortada olmalıdır. Budur mövqeyim. Ədalətli mövqe bundan ibarətdir. Məsələn, mahiyyəti bundan ibarətdir. Bunu siz qəbul edirsinizsə, beynəlxalq təşkilatda siz də doğrudan istəmirsinizsə ki, Azərbaycanla Ermənistanın arasında eskalasiya yenidən hərbi əməliyyatlar qarşısının Azərbaycanın mövqeyini hesablaşmalısınız. Məntiqi mövqeyini hesablaşmalısınız. Nədir? Bax, siz deyirsiniz, Pənah bəy də deyir ki, sərhədlər sərbəstləşəcək, liberallaşacaq, get-gəl. Ermənilər istənilən halda, istənilən situasiyada vəziyyəti gərginləşdirə bilərlər. Hətta liberal qaydalar qoyulsun Azərbaycanla Ermənistan arasında gediş-gəliş Cənubi
Qafqazda. Müəyyən bir situasiyada onlar yenidən hər şeyi qapıya bilərlər, hansısa bir təxribat törədə bilərlər. Aramızda bizim yenidən gərginçilik, düşmənçilik, müharibə başlaya bilər. Həmin situasiyada biz oradakı kəndlərimizi, adamlarımızı niyə təhlükəsizliyini... Təhlükəsizlik təminatı, mandatı Azərbaycan dövlətinə verilməlidir. Verilməlidir, amma söhbət ondan gedir ki, o insanları biz, tutaq ki, orada hansısa bir təxribat baş verdi, yollar kəsildi. Bizim o kənddə yaşayan insanlarımızı biz niyə təhlükəsizliyini onların ixtiyarına bıraxmalıyıq ki, biz orada gedə bilmirik tutaq ki, əlaqə saxlaya bilmirik. O insanlar özlərini pis hiss edəcəklər orada. Ona görə də indidən, deyirsən, xoş olacaqdır münasibətlərimiz, olsun, etirazımız yoxdur. Bu məsələ ilə bağlı üzr istəyirəm. Amma o torpaq əlaqəmiz olmalıdır.